Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 5-də səhər saatlarında qeyri-qanuni erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Hüseynov Eşkin Cəmiloğlu Tovuz rayonunun Hunanlar kənd sakini olub. Reportun Qərb bürosunun məlumatına görə onun bugün dünyaya göz açdığı Hunanlar kəndində dəfn olunacağı bildirilir. Eşkin Hüseynov subay olub. Ailədə bir qardaş və bir bacısı var. Şəhidin qardaşı da hərbiçidir və Naxçıvan Muxtar Respublikasında hərbi xidmətini davam etdirir. Allah rəhmət eləsin.